Qayməni nətər işləyirik? Deməli, birinci qaymə budur. Keçirəm elektriyə in-house. Bura TL yazıram. Yəni T laundry. Burada laundry hamısı var. Əgər adı varsa, bunlardan birini işləyirəm. Adı yoxdursa, laundry ekstra da işlənir. Ekstra laundry'də. İndi məsələn keçdim bura. Nə yazılır bura? Safir. Safir otel axtarıram. Royal Safir görə hardadır. Royal Safir. Foliosuna keçirəm. İkincidə işləyirəm. Burada qətiyyən işləmirəm, çünki qarışıq düşməsin deyə. 2, 3, 4, 5 hansı boşdursa, hansından birindəsə seçib işləyə bilərik. Ekle. Laundry servis. Burada qiymətini yazıram. O kişi qiymət nədir? 6 manat. Keçdim bura, açıqlamasını yazıram. 8 vur 0.70 bərabərdir 6 manat. Burada evraq nümarəsi 00 34 638. Vəsə, qayd eləyirəm. F9 tasilat. Buna görə mənə pul verməyiblər. Əgər pul verilsə, bunun üstünə paid peçatı vururam. Plus da ki, nə ilə ödəyiblərsə onu işləyirəm. Buna görə mənə pul verməyiblər. Mən bura yazıram Stledger. Yəni siyah. Stledger, qayd elə. F5 faturalar. Faturada da birincini seçirəm həmişə. Faturayı kəs. Qayd eləyirəm. Vəsə, hamısını seçib atıram birə. Qurtardı getdi.